Azərbaycanda 50-nin təyin edilməsi ilə bağlı yeni meyarlara keçid pensiya və maaşlıqların diferensial qaydada artırılmasına imkan verəcək. Bunu Trendə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev 50 olan şəxslərin hüquqları haqqında qanunedilən dəyişikliklərin vətəndaşlara verəcəyi üstünlükləri şərh edəcəndir. Musa Quliyev bildirib ki, 2022-ci ilin 1 yanvarından qüvvəyə minməsi nəzərdə tutulan yeni qaydalardan sonra əmək pensiyaları haqqında və sosial maaşlıqlar haqqında qanunlara dəyişikliklər olacaq. Və bu dəyişikliklərdən sonra differensiallaşmış qaydada, yəni 50%-ə uyğun olaraq hər bir vətəndaşımızın pensiya və məvəziyyətlərinin artılması imkanı yaranacaq. Yeni qaydalara əsasən 50 orqanizmin funksiyasının itirmə dərəcəsinə görə, yəni faizlə müəyyən ediləcək. Orqanizmin funksiyasının 30-60% itilməsi 3-cü qrup, 60-80% itilməsi 2-ci qrup, 80-100% itilməsi isə 1-ci qrupa hesablanacaq. Yeni qaydalara əsasən 50, 150, 160 xəstə üzrə müəyyən edilir. Laç yeni qaydalarda bu xəstəliklərin sayı 800-ə qədər artırılır. Yəni artıq 150-160 yox, 800-ə yaxın xəstəyə üzrə 50% almaq mümkün olacaq. Sağlamlıq imkanları məhdud 18 yaşınadək uşağa müavinət digər sosial ödənişlərdən aslı olmayaraq təyin ediləcək. biano.az xəbər verir ki, bu sosial müavinətlər haqqında qanuna təklif edilən dəyişikliklərini tapıb. Qeyd etdik ki, Sosial müavinətlər haqqında qanununda sağlamlıq imkanları məhdud 18 yaşınadək uşaqlara münasibətdə müəyyən edilmiş müavinətin təyinat məqsədi onların sağlamlıq imkanları məhdudluğunun yaratdığı çətinliklərin həllinə dəstək verməsi üçün maddi təminatdır. Ailəbaşçısının vəfatı ailə üçün əlavə maddi çətinliklər yaşatdığı üçün sosial müavinətlər haqqında Azərbaycan Respublikasının 2019-cu il 29 noyabr tarixli qanunilə sözü gedən qanunədilmiş dəyişikliklərlə onların həmin müavinəti ailəbaşçısını itirməyə görə müavinətlə yanaşı almaq hüququ müəyyən edildi. Vaxtına ailə başçısının kifayət qədər sosial zəxr orta stajının olması səbəbindən ailənin əmək pensiyası hüququ yarandığı halda sağlamlıq imkanları məhdudluğu ilə əlaqədar təyin edilmiş muavinətinin ödənilməməsi təyindirilir. Bu da həmin kateqoriya şəxslərin ümumilikdə ailənin maddi təminatının aşağı düşməsinə və haqlı narazılığına səbəb olur. Bu problemin həlli məqsədi ilə təqdim edilən dəyişik sağlamlıq imkanları məhdud 18 yaşınə də uşağa muavinətinin digər sosial dövlətçiliklərdən aslı olmayaraq təyin edilməsini nəzərdə tutur.